Bismillahirrahmanirrahim. Əş-Şərib və Lihə məq haqiqədi inəqə, məc haqiqədi inəqə, Peyyəmbəri sünnəti sallallahu aleyhi və səlləmə haqdi edəvə. Qalə sallallahu aleyhi və səlləm Peyyəmbər sə deyil əcmə əlləq, xalifu l-müşrikiyinə və vəfiru l-lihə və əhfu l-şəvərib. İştə xilplu və yiləşə müşrik nəhənə və vəfiru l-lihə, məc vəxiyyətləş və əhfu l-şəvərib, məqə l-ədəxləş. Onda elç adətə hə müşriklərin xilli qudu məcd ayaq qırtsə miqşə vaxi yetərd. Tən xilli plo yiyiləş yəl Peyyəmər sallallahu aleyhi və səlləm. At-təvqid Peyyəmər sallallahu aleyhi və səlləm yillən uşul xani yütər yuvayə məqd adayaq qariyax mağar şədiyyək dəyirə dayaq qariyax. Məlxan yərizə qalə Anas radiyallahu anhu Anas hu əlləq və qatələnə nəbiyyə sallallahu aleyhi və sələm Peyyəmər xan xoahtir tuğuna fi qossi şəribi və təqdimi l-atfar məqd adayaq qarına diyeq deyir maaş da ayağına xan xoahtir imal xanir imal bayram bar alla natruka aksar min 40 yawman wa layla shows din ol sow tadalit al imaq da khadil ya maaş ya khil al shows din cho hat wa ma qad ala aqar shi ya khil maara da ya aqara wallahu a'lam.